Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmişsiniz. Xəbər verdiyimiz kimi, Təranə və Musa Cətlinin qızları Sevginin ad günüdür. Sevginin ad günündən yeni paylaşımlar gəldi. Siz gedən videonu təqdim edirəm, buyurun izləyin. Bizim Sevgimiz böyüyüb. Bu günləri 17 yaşı olur. Aşkım, tez-tez sən çəkirəm, sevgim. Çünki bugün sən günündür. Mamamız hələ toydadır, çıxıb gələ bilməyib. Bildim də, yəni çəkəcəm. Deyir, onun da günüdür. Fidaşqanın da bugün ad günüdür. Bilirəm, bayaq da qeyd eləmişim. Ona görə ən çox sən çəkirəm ki, çünki bacuşkasın, bacuşka. Gözəl qız. Professor qızım mənim, professor. Professor. Hələ bu qızıma baxın, hələ. Ayza, baxıram, özdə kadra alıram, Aneska, baxıram. Düz ver, mamiyə deyəcək. Yo, o qalsın.